siz AR24-də xəbərlərə baxırsınız. Studiyada Vəfa Təyyar qızıdır və bu buraxılışımızda nədən danışacağı izləyək. Sabahdan rayonlara gediş-gəlişlə bağlı məhdudiyyətlər aradan qaldırılır. Sərnişin daşıma istisna olmaqla hərəkətdə heç bir qadağa tətbiq edilməyəcək. 18 yaşına çatmayanların əməyini qadağan edən işlərin sayı artırılır. Əmək məcəlləsinə yeniliklərdən də xəbəriniz olacaq. Avropa İttifaqı Belarusun 31 yüksək səviyyəli rəsmisinə qarşı sanksiya tətbiq edəcək. Yekun siyahı yaxın günlərdə açıqlanacaq. Bu və digər xəbərlər haqqında az sonra bizimlə qalın. Xəbərləri izləyirsiniz, indi isə təfərrüatla. Prezident İlham Əliyev, Nizami